sultan ihtiyar sahibi değil. Her bir şey hakkın emriyledir. Allah'ın insan üzerinde kudreti semanın yeri ehatesi kimidir. Cemaat, hak olan Allah yaxşını pisə, pisi de yaxşıya çevirə bilər. İnsanın elədikləri onun öz əlində deyil. Heç nəyi dəyişmək qüdrəti insanda yoxdur. Bu, yaradılışın qanunudur. Amma... Ya şeyh! Bir sualım var. İlahi... Rəhməz içində uşaq görməmişdik. Çarəmiz nədir? Sualına cavab vermək lazım. İlahi özün xeyrə cələ. Allah hər istədiyi işi görə bilər. Hər nə istəsə. Hətta gördüklərimizin əksini də. Məsələn, gündüzü gecə ilə. Əlbəttə. Bu nə sualdır soruşursan? Uşaq sualıdır. Həzrətçi, 2 üstə gəl 2. Neçə eləyir? Bunu hamı bilir. Axı mən balaca bir uşağım. Olar 4. Əgər Allah istəsə, cavab 5 ola bilər. Bəli. Onda müsəlmanı kafir. Kafiri də müsəlman eləyə bilər. Əlbəttə ki, ay uşaq. Əgər hər şey onun əlindədirsə və bizim heç bir ixtiyarımız yoxdursa, abid və fasik olmağımız onun əlindədirsə, onda siz nə üçün bura yığışmısınız? Dediyiniz bu sözlərində heç bir mənası yoxdur. Yaxşısı budur, hamı öz evinə gedib bütün işlərini Allaha tapşırsın. Bunları hansı ağılsız, fasik, əxlaqsız adam sən öyrədib, hə? Bizimki ixtiyarımız yoxdur. Yəqin Allah özü. Bu uşağı tutub zəncirli. Onun bədəninə şeytan girir.